Qaya üstü incəsənət nümunələri arasında Qobustanın özünün bir böyük bir və mühüm bir yeri var və 80 il ərzində bax burada müxtəlif araşdırmalar aparılır və maraqlıdır ki, müasir dövrdə belə hələ də orada nə isə yeni bir belə deyə araşdırmalar nəticəsində yeni tapıntılar aşkarlanır. Bunlardan biri də misal üçün Böyükdaş dağının yuxarı hissəsində yeni bir sığınacaq tapılıb. Təsəvvür edirsən, biz müasir dövrdən danışırıq, amma gör əsrlər öncədən, yəni olan bax o yaranan bu insanların o dövrdə o yaşayış tərzini, həyat tərzini özündə əks etdirən bir yerdir Qobustan, hələ də nəsə aşkar qalır. Bu çox maraqlı bir mövzudur. Əslində Qobustan doğrudan da bugün turistlərimiz, xaricdən gələn turistlər hara getmək sualı qarşısında qalanda həmişə belə onları təklif edir. İlk insan məskənlərindən biri Qobustana gedək. Tarixi əhəmiyyət daşıyan bölgələrdə, regionlarda daima bu yeniliklər olur. Misal üçün mən bu yaxınlarda oxudum Mərakeşdə 100 min illik insan ayaq izləri tapılıb. 100 min illik. Ayaq izlərinin şəkli də var. Ləpirlərdir belə. Ləpirlər və onların 100 min illik tarixi var. Bunu araşdırıblar. Qobustanda da gedir çıxır eramızdan qat-qat əvvəllərə. Yeni bir sığınacaq tapılıb. Görəsən, o necə görsənir, xardadır, hansı tərəfdə də gedib Qobustanı görəndə ona da bir ziyarət edək. Baxaq. Qadağandı. Çünki bu ərazilərdə tədqiqatlar hələ yekunlaşmayıb. Biz də həmin heyətlə üz tuturuq Böyükdaş dağının yuxarı hissəsinə. Çətin də olsa, yeni aşkarlanan sığınacağın olduğu yerə çıxmağı bacardıq. Yeni sığınacağın girişində qaya üstü panelin üzərində bəzi təsvirlər də aşkar edilib. Bu isə vaxtilə bu sığınacaqdan insanların istifadə etdiyini sübut edir. Çəkilmə üslubuna və texnikasına görə təsvirlər müxtəlif tarixi dövrlərə aid edilir. Bu qaya panelinin üzərində əsasən atlı təsvirlərini biz görə bilirik. Ümumiyyətlə, Qobustanda çox sayda atlı təsvirləri aşkar olunub ki, onların dövrləri müxtəlifdir. Orta əsrlərə aid olan təsvirlər var, eradan əvvələ dəmir dövrünə aid olan təsvirlər var ki, məhz bu təsvirlər, burada gördüyünüz atlı təsvirləri, o təsvirlərlə oxşarlıq təşkil edir. Bəzi təsvirlər Qobustanda belə deyək, metal vasitəsi ilə cızılıblar qayanın üzərində, amma biz burada daş vasitəsi ilə döymə və oyma üsulu ilə çəkilən təsvirləri görürük. Qayanın aşağı hissəsində bəzi təsvirlər haqqında konkret fikir söyləmək mümkün deyil. Çünki bir hissəsinin torpağın alt qatlarında olduğu güman edilir. Sığınacaqdan 50-60 metr uzaqlıqda qaya üzərində oyulmuş çuxurlar da aşkar edilib. Təəssüf ki, relyef çətinliyindən həmin ərazilərə qalxa bilmədiyimiz üçün çəkiliş apara bilmədik. Bələdçi heyət qoruqdan alıcı çuxurların olduğu yerdə də çəkiliş aparmağı təklif etdi. Bu oyuqlardan indiyədək müxtəlif ölçüdə xeyli sayda aşkarlanıb. Yeni aşkar elədiyimiz çalalar, bax bu yaxınlığına dayandığım çalalara bənziyirlər, eyni quruluşdadırlar. Xeyli sayda çalalar aşkar olunub yuxarı səkidə, bu dağın yuxarı səkisində. Bu çalaların nə üçün istifadə olunması haqqında çox fərziyyələr var. Dövrünü dəqiq bilirik ki, təqribən eradan əvvəl 3-2 min illikdə qədim insanlar tərəfindən oyulub. Amma nə üçün istifadə olunub? Ən məşhur fərziyyələrdən biri burada heyvan qurban kəsmə mərasimləri yerinə yetirilib. Çünki bəzi çağların yaxınlığında biz xətlər görürük ki, ehtimal budur ki, heyvanın, başı kəsilən heyvanın qanı məhz həmin o xətlər vasitəsi ilə oyğun içərisinə toplanılır. Çuxurlar uçurumun yaxınlığında olduğu üçün daha bir versiyada var ki, qədim insanlar bu çuxurlardan tələ məqsədi ilə də istifadə ediblər. Belə ki, heyvanlar buradan su içən zaman onları uçurumdan aşağı qovaraq ovluyublar. Qoruqda elmi tədqiqat və kəşfiyyat işləri davamlı və ardıcıl xarakter daşıyır. Təsvirlər müasir texnologiyadan istifadə etməklə üzə çıxarılır. Üzərinə təsvir olan qayaların xüsusi qanuna uyğunla təsvirlər, fotolar çəkilir və bu fotolar xüsusi proqramlarla yığılır. Bu proqram yığılandan sonra bunların 3D modeli hazırlanır. Və 3D modellər də xüsusi digər bir proqramla üzərində süni işıq fırlamaqla, hərləməklə üzə çıxan kölgələrlə, xəttlərlə biz onların təsvirləri aşkarlayırıq və qeyd alırıq. Əcdadlarımızdan miras qalan bu irsə maraq həddindən artıq böyükdür. Buranı hər il yüzlərlə elm adamı, turistlər ziyarət edir.
Bura çox maraqlıdır. Xüsusilə də divar rəsimləri. Çox yüksək səviyyədə qorunub. Buradakı izlər bizə keçmişdə həyatın necə olduğunu daha yaxşı anlamağa kömək edir. Bunun üçün də tədqiqat işləri davam edir. Çünki hələ açılmayan sirlər tapılmayan gerçəkləri özündə ihtiva edir Qobustan.